Son dönemdə özünə yeni avtomobil almaq istəyənlərin qarşısına çıxan seçimlərdən biri də Çin istehsalı, Çin brendləridir. Özünə Cherry markalı avtomobil alan müştərinin sevinci uzun çəkməyib. Belə ki, hələ 372 km yürüşdə olan avtomobil anidən qızdırıb, mühərrikdə hərarət yüksəlib. Dərhal servislə əlaqəyə keçən avtomobil sahibi aparıb servisə, problemi aradan qaldırıb. Lakin burada bir çox suallar ortaya çıxır. Yeni, yepyeni, bax bu avtomobil niyə qızdırsın? Hələ 372 km-də olan bir avtomobilin bu hala niyə düşsün? Bir daha Çin brendi olan avtomobillərin keyfiyyətində bağlı müxtəlif suallar ortaya çıxır. Bəs siz yeni Çin avtomobili alarsınızmı? Öz fikirlərinizi şərhlərə yazın.